Sabunçu rayonu Balaxana qəsəbəsi Yeni Sahi adlanan ərazidə 7 sağ ağacın çıxış borusunun qeyri-standart borularla çəkildiyi üzə çıxıb. Neft şirkətinə məxsus ərazilərdə vaxtilə qanunsuz olaraq tikilmiş bu evlərin sakinləri tərəfindən qazdan pərakəndə və nöqsanlara yol verilərək istifadə edilib. Belə hallarda vətəndaşa dələduz padratçılar şərait yaradıb. Lakin bu yerlərdə fərdi yaşayış evlərinin çoxdan tikilməsini, payız-qış mövsümündə və sərtləşdirilmiş karantin rejimində vətəndaşların qazsız qalmamasını əsas götürərək birlik istisna hal kimi qeyd olunan obyektlərdə mövcud xətləri texniki təhlükəsizlik standartına uyğun yeni qaz xətləri ilə əvəzlənməsini öz vəsaiti hesabına həyata keçirir. Pərakəndə şəkildə yəni şlank borusundan, rezin boru ilə çəkib qazı sağaçdan sonra aparmışdılar. Həmin aparma nəticəsində də demək olar ki, abonentin qaz təchizatında, qazın verilməsində problemlər yaranır. Yer altıdır, şlankdır, qırıqdır, havaya gedən hissələr var. Ona görə də bunların hamısını yenidən bərpa olunması üçün biz 230 metr müxtəlif diametrli qaz borularından istifadə etmişik. Binəqədi rayonu DSK yolu adlanan ərazidəki yaşayış massivində də 25 sayğacın çıxış borusunun dəmir boru ilə deyil, qeyri-standart plastik və rezin borularla çəkilməsi halları aşkarlanıb. Qeyri-standart üsula çəkilən qaz xətləri ləğv edilib. Əvəzində 400 metr uzunluğunda vahid qaz xətti çəkilib. Gördüyünüz kimi normadan kənar qaz sayğacından sonra xətlər çəkilib, onlar ləğv olunmaqdadır. Vahid qaz xətti çəkilir müxtəlif diametrli 76-57 diametrli borulardan və xət çəkilib qutarandan sonra mövcud sayğaclar köçürüləcək təzə xəttə evlərinə yaxın. Qeyd edək ki, qaz çəkilişinin pərakəndə, torpaq üzəri ilə və qeyri-standart polietilen borularla çəkilməsi qaz təsərrüfatında təhlükəsizlik qaydalarına ziddir və ətrafda yaşayan sakinlər üçün də ciddi təhlükə yaradır. Ümumiyyətlə, Azərqaz Təsavvat Birliyi 2020-ci ilin 11 ay ərzində 1360.8 km uzunluğunda yeni qaz xətti çəkib. 553.16 km uzunluğunda qaz xətti təmir edilib. O cümlədən, Regional Qaz İstismarı İdarələrinin imkanları hesabına təmir edilən qaz xətlərinin uzunluğu 321.3 km təşkil edir. Bununla yanaşı, aşkarlanan qeyri-qanuni qaz çəkilişlərlə bağlı da tədbirlər görülüb.